vaxtınız xeyir olsun. Günün səsi bitdi və havadan xəbərdar olmaq istəyənlər şəhri və rayının onunu olan Azərbaycan ərazisinin hava məlumatı ilə tanış ola bilərlər. Şəhri və rayının onunda havanın əsasən bulutlu olacağı gözlənilir. Cənub küləyi əsəcək. İndi isə ayrı-ayrı bölgələrimizin hərarət dərəcələri ilə tanış olaq. İlk olaraq başlayaq Zəngən və Həmədan bölgəsindən. Burada havanın hərarəti artacaq, temperatur müsbət 39-18 dərəcə olacaq. Qədim Urmu bölgəsinə baxaq. Urmu ərazisində hərarətin müsbət 36-18 dərəcə olacağı ehtimal olunur. Təbriz bölgəsi. Bu bölgədə havanın hərarəti müsbət 38-25 dərəcə arasında dəyişəcək. Ərdəbil ərazisində digər bölgələr kimi isti hava kütlələri üstünlük təşkil edəcək. Gün ərzində müsbət 32-18 dərəcə temperatur olacaq. Gəlib çatdıq bütöv Azərbaycanın müstəqil bölgələrinə. Naxçıvan ərazisində müsbət 42-24 dərəcə, Dağlıq Qarabağda isə müsbət 28-18 dərəcə hərarət olacaq. Mərkəzi rayonlarda müsbət 42-26 dərəcə, güney ərazisində müsbət 35-24, quzey ərazisində isə müsbət 34-21 dərəcə istilik gözlənilir. Paytaxt Bakı və Abşeron yarımadasında günəşli hava şəraiti müşahidə olunacaq, quzey küləyi əsəcək. Atmosfer təzyiqi 761 mm civə sütunu, rütubətlilik isə 65% olacaq. Havanın hərarəti isə müsbət 29-21 dərəcə arasında dəyişəcək. Günas TV ilə qalın. Hələlik!